Yüreğimiz ne istiyor diye. Nece? Yüreğimiz ne istiyor diye. Yani görüşmeyi dinlemeli, görüşmeyi dinlemeli istiyor. Gecə saatlarında paytaxtda taksi sifariş edən xanıma qarşı sürücüdən əxlaqsız hərəkət olub. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Məlumata görə, orta yaşlı sürücü Uber taksi xidmətində fəaliyyət göstərir. O, gənc xanıma öz dili ilə desə, yaxınlıq etməyi təklif edir. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı, polis baş leytenantı Zeyni Hüseynov bildirib ki, görüntüdə xanım sərnişinə qarşı əxlaqsız hərəkətlər edən taksi sürücüsünün aşkar edilməsi və barəsində qanun vericiliğin tələblərinə uyğun tədbir görülməsi istiqamətində işlər aparılır. Paytaxt ərazisində şəxsi avtomobili ilə taksi fəaliyyəti göstərən bəzi sürücülərin xanım sərnişinlərlə qeyri-etik formada davranmaları barədə vətəndaşlardan polis orqanlarına daxil olan şikayətlərin hər biri araşdırılır. Sözü gedən görüntüləri təqdim edirik. Yaxınlıq da ya. Qız şağıyam, yəni ona görə. Görə də. Mən benden pis görmezsen emin ol. Sadece yani kız kayla kıyanda dayana girer. Biz aramızda bu yani ki bu hemşerlik yani ki bizim aramızda kalan şey demeyeceğiz. Yanım diye. Yukarı ile gidiyor zahmet olmasam. Yukarı? Beli beli yukarı.